Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Vidicina az insanın 30 gün ağ çörəkdən imtina etməsi zamanı neler baş verməsini araşdırıb. Çörəkdən imtina edən insanın orqanizmində dəyişikliklər hər gün baş verir. Lakin ilk başta beyin bir qədər aktivliyini azaldı, çünki nə baş verdiyini bilmir. 1. Artıq çəki filər, ışlaqlar azalır, bədən incəlir ki. Diabet riski azalır, yüksək sort ondan hazırlanmış çörək glikemik indeksi yüksək olan qidadır. Onu çox yedikcə qanda şəkər artır, mədəaltı vəz insulin sintezi pozulur, ürək damar sistemi yüklənir. 3. Mədə bağırsağın işi tənzimlənir, bağırsaqların selikli qişası toksindən, kley kimi maddədən təmizlənir, qəbizlik aradan qalxır, hücqırma olmur. Ağ çörək ən pis həzm olunan qidadır, bağırsaqlardan da geç çıxarılır.